Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən dadlı, ləzzətli küftəli şorba reseptini sizinlə bölüşəcəm. Keçək hazırlanma qaydasına. Əvvəlcə soğanı xırda-xırda doğrayıram. Kartofu doğrayıram. Yer kökünü doğrayıram. Soyulmuş hazır pomidoru doğrayıram. Yaşıl balqar bibərini doğrayıram. Qaba çəkilmiş mal qiyməsinə soğanı, zövqə görə duz, qarı istiot, sarı kök, qırmızı istiot və yumru düyünü əlavə edib qarışdırıram. Qarışdırdıqdan sonra küftələri bu formada yumrulayıram. Qazana ərinmiş kərə yağı və doğradığım soğanı əlavə edirəm. Soğan qovrulduqdan sonra yer kökünü, kartofu, yaşıl bolqar bibərini, pomidoru və tomat pastasını əlavə edib qarışdırıram. Üzərinə qaynanmış sütü əlavə edirəm. Qaynadıqdan sonra küftələri bir-bir əlavə edirəm. Daha sonra vermişlə əlavə edirəm. Son olaraq zövqə görə duz əlavə edib qarışdırıram.
İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.